Bir dəfə bütün Azərbaycan birliyində bir nəfər bir rəsm çəkib gətirmişdi. Əbülfəz Elçibəyin də şəklinin ətrafına yığışır vermişdi. Bəy bir əsəbədə yığışdır. Yığışdır bunu. Və hətta bir dəfə də gördüm, biri əldi bunu əlini öpbəyə. Nə var isən sən? İran adlanan yerdə şah gəlsin, malla gəlsin. Nə fərq edir? Biri başına zıqqa qoyurdu, taz qoyurdu. Biri də başına əmmamə qoyurdu. Bu nə başında isə nəyi göstərəsən? Göstərəm ki, səndən üstünəm Məhəmməd Rıza, Pəhləvi sülaləsinin sonuncu padişahı. Ayağını uzadırdı, belə də otururdu, belə. Daxili jurnalistlərə heç vaxt intervyu zat vermirdi. Barbara Walters-ə, ondan sonra çoxlarına xaricdən gələn, onda da ayağını uzadırdı, belə elərdi. Yəni, Allahın kölgəsi məqam-ı müəzzəm. Xaməniyə də deyilir məqam-ı müəzzəmirə. Yəni, Allah tərəfindən bizə vergi verilibdir ki, biz monarşizmə, monarşizmə biz 104 il bundan qabaq, özəlliklə Quzeydə, Güneydə, hətta bir türlü öz ölkəmizdə Azərbaycanın güneyində Qacara qarşı əgər çıxmışıqsa, parlamentarizm uğrunda mübarizə aparmışıqsa, yəni monarşizmə qarşı. Türkiyə Cumhuriyyətində də belədir. İndi 104-dən sonra sən gələsən, deyəsən ki, yaxşı, o olmasın, bu olsun. Yəni şah olmasa, mallarını görür. Malla da ipə sapada yapan deyil, zamanla bağdaşmır. Özəlliklə Azərbaycanın quzeyində buyurmuşdur, rəisdən nə öyrəşəcək? Rəisdən sən nə götürəcəksən? Mən 104 il bundan qabaq qoymuşam layiqlik, dünyəvicilik, çağdaşlıq, cümhuriyyətçilik, parlamentarizm. Təzdən qayıdıb ondan nə öyrənəcəyəm? O deyir ki, demək ki, fəqih üsul idarəsi. Bu adam Xaməniyə, yəni Xumeyndən sonra imam zamanın təmsilçisidir. Adam gedir, qum şəhərində bir dənə quyu var, deşik var orada. Çəmkəran quyusu deyilər. Başını salır, orada imam zamanından danışıram. 13-ci imamdan danışıram. Və milləti də o qədər alladırlar, kölə saxlayırlar, hamı da gedir ora ziyarətə. Əhməd-i Nəcad deyilə deyirdi ki, mənim də Əhməd-i Nəcad. Demək ki, məndən də belə çox qat-qat görsək, adam barxı gecə qabağına çıxsa qorxarsan. Adam öldürən, adam ki, bir dəfə işkəncəgər olur, adam öldürür, onun simasına baxan, desə, bu bir cür deyir. Nə təkim ki, mötəd adamın həşir çəkən, şişə çəkən filanı, baxsayın, bilirsən ki, bunun əngində, baxışında, desə, bu adam çəkir. Elə nədən bildirdim, mimikasına bax da, işkəncəgər də o cür deyir, adam öldürən də o cür deyir. Həmin Əhməd-i Nəcad deyirdi ki, mənim üzümün ətrafında bir işıq vardı ki, imam zamandan gəlir. Bir dəfə bütün Azərbaycan birliyində bir nəfər bir rəsm çəkib gətirmişdi. Əbülfəz Elçibəyin də şəklinin ətrafına yığışır vermişdi. Bəy bir əsəbədə yığışdır. Yığışdır bunu. Və hətta bir dəfə də gördüm, biri əldi bunu əlini öpbəyə. Nə var isən sən? Yəni, məsələ buradadır. Bizdə Azərbaycanda, Azərbaycan Cumhuriyyətində belə bir işlər, belə bir sistemlər, bunlar hakimiyyətləri Pəhləvi sülaləsində indiki rejimdə bir sistemə qulluq edirlər. Sistemə, bir şavinist sistemə, bir irticacı sistemə. Biz irticiyə qarşı 200 ildə mücadilə aparırıq. Dinə qarşı yox hələ. İrticiyə qarşı, mühümata qarşı. Ondan sonra demək ki, başqa şeylər ki, bunlar gətirirlər, soxurlar millətlərin boğazına. Azərbaycan, mən deyirəm, buna qarşı savaşıbdır. Bu ədəbiyyatı, siyasəti, dövlətçiliyi, hamısı. İndi gətiriblər, hələ o birisi şavinizm, işğalçılıq, hamısı bəs döyülmüş kimi. Gətirib onun üstündə yenidən bir təhlükəli bir mühümatı, yəni demək ki, 1500 il bundan qabaq, mən deyirəm ki, mesela Həzrəti Məhəmməd zamanında da belə deyirdi. Həzrəti Məhəmməd zamanında da belə deyirdi. Çıxırdı meçidə və yaxud şiələr demişkən, özləri deyir, mən demirəm ki, deyirlər, Həzrəti Əli orada söhbət edirdi mənbərdə, biri də çıxardırdı, qılıncı deyirdi, bura bax, hey. Həzrəti Ömərə də, Əliyə də deyirdi, bax, biləyəcə, safaldarıq sən ya, o meçiddə. İndi sən meçiddə nə ayırırsan, qol kəsirsən, əyaq kəsirsən, meçiddə dayanaraq. Deyirsən, aha, Vələqzat bəs deyirdi ki, işğalçılığı, şavinizmi, irticası, quldurluğu, Məhəmməd Rızanın Pəhləvi sülaləsi, gör gətirib hara çıxdı bu mallacığazları da, nə deyirsiniz, turşuda saxlayan, torbada saxlayan.
Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri, xoş gördük sizi. Və bugün çox maraqlı bir mövzuda yenə Əjdər Tağzadə ilə söhbət edəcəyik. Güney Azərbaycan Demokratik Türk Birliyinin və Güney Azərbaycan İstiqlalçılar Birliyinin başqanı uzun illərini bu məsələyə həsr etmiş, ömrünün 45 ilini Cənubi Azərbaycan məsələsinə həsr eləmiş bir mücahiddir Əjdər Tağzadə. Və biz ötən dəfə də çox maraqlı söhbət alındı. İranın indiki rəhbərliyini bizim Azərbaycanda tanıyan yoxdur. Mən dəfələrlə İranda seçkilər öncəsi və seçkilərdən də sonra Azərbaycanın müəyyən politoloqlarını, müəyyən siyasi partiya sədrlərini dəvət etdim və çalışdım ki, İrana kim gəlib? Bax, bu İbrahim rəisi kimdir? Güney Azərbaycan məsələsi nə olacaq? İndən sonra hadisələr necə cərəyan edəcək, onların heç birisindən doyurucu informasiya ala bilmədim. Yəni, Azərbaycan cəmiyyəti üçün İbrahim rəisi adlı adam indi bu dəqiqə qapalı qutu kimi bir şeydir. Düzdür, keçən dəfə Əjdər bəylə biz o məsələni, o qutunu biraz araladıq. Amma indi də mən çox elə xahiş elədim Əjdər bəydən, həm İbrahim rəisi və onun komandası, həm də bu komandanın Güney Azərbaycana rolu və ümumiyyətlə Güney Azərbaycanda nələr olacaq? İndən sonra hansı mərhələdəyik bu qurulan Türk və Turan birliyinin də işığında? Biz bu məsələni müzakirə eləmək istəyirik. Xoş gəlibsiniz Əjdər bəy. Təşəkkür edirəm Əvəz bəy. Sağ olasınız. Necə olacaq? Bax, bu təzə komanda, mən bir xahiş edeyim ki, həm bu təzə komandanı biraz açın. O dediniz, bunun prokuroru, bunun elə komandasının hamısının üzvləri deyəsən cinayətkardır. Yəni bizim baxımımızdan belə. Həm də bunların bu Cənubi Azərbaycan məsələsinə baxışlarında nə olacaq? Zaten İran rəsmilərinin Cənubi Azərbaycana baxışları bizim üçün normaldır. Amma bu nə ilə fərqlənəcək Əjdər bəy? Əvəz bəy, Azərbaycan Cumhuriyyətində, Azərbaycanın quzeyində demək olar ki, belə bir komandanın, belə bir ideolojik, teokratik və kaostik rejimdən sıxması normal bir şeydir. Bolşeviklərdə də belə olubdur. Bolşeviklərdə də hətta Dzerjinskidən sonra belə, o represiya başlayanda İslamın o 30-lardan sonra məhkəmələr və hətta gəldi axır gedib demək uzaq yerlərdə Meksikada Trotskini terror etmək məsələsində və çox adamlar deyir, nə oldu, belə oldu və İslamın komandası o bolşevizmin və o ideolojinin, o leninizmin və marksizm-leninizmin demək ki, onun çəyirdəyidir, onun demək əsas zoğuydu. Üzəçıqı dedi, indi yaxsı, indi söhüşümüz proletariyatın demək, yəni proletariyatın hakimiyyətini oturdaq və oturtdular. Eyni bir şeydir, yəni kiçik iştabda bir dənə rejim gəlib, bir inqilab, baxmayaraq buna ki, Seyyid Ruhullah Xümeyni əvvəldə vədələr verib ki, bəli, burada hamı azad olacaq Parisdə olanda, Allah verilə şatada olanda. Komünistlər də, marksistlər də belə azaddılar, ondan sonra qadınlar hər gün azad olacaq. Biz də mallalar oturacaq bir cüncidə, bir dənə balaca odalarda, oradan da bəzi məsləhətlər və istişarətlər verəcəyik. Amma göründü ki, yavaş-yavaş bunlar özlərini yapılandırdığı zaman, ondan sonra oturduğu zaman və yavaş-yavaş o mahiyyətləri başladı üzə çıxmağa. Məsələn, mən bunu deyim hələ başqa, deyərlər, inqilablar öz balaları yeyir. Bunlar inqilablar, bu Xümeyni inqilabı İran adlanan yerdə olan deyirlər ki, İslam inqilabı təhsil yemədi, bu bitir. Yəni, aman vermədən özününkiləri də biçir. Məsələn, və yaxud söylədim ki, gedirlər İstalinin demək ki, ən yaxın o zəhər ordu, qırmızı ordunu yaradan terroristini tapırlar Meksikada, öldürürlər. Yaxşı, bunlar da demək ki, Seyid Kazım şəriət mədari, Xümeyni ölümdən qutarandı, Seyid Əli nədir, müntəziri və bunun demək ki, gələcəkdə yerində oturan adamdır, bunları da məhv edirlər. Hətta demək ki, indiki Xamenei'nin əsas dostu olan sahabiləri 70 yaşında, mən indi söyləmirəm, onun başına bir oyun gətirirlər və gəlir televizyonda etiraf edir, əksi, fikrin əksini olaraq. Sonra çıxandan sonra deyilir, ay sahabi, axı siz bu inqilabla, bu Xamenei'ni belə yaxın o televizyonda dedikləri üzünə. Nəydi? Doğbara deyilir. Eyni oyunları çıxardırlar ki, Sovet də çıxartmışdılar. Bunlar həmin eyni adamları gətirirlər. Bu adam, demək ki, o zaman o adamlar gəlirdi televizyonda özlərinə nələr deyidilər. O da deyir ki, sahabi deyir. Deyir ki, mənim başıma o şeyi ki, gətirdilər zindanda filan da, sizin başınıza gətirsəydilər, Allah da danardız. Və həmin adam da deyilir, ay sahabi, axı göstərdilər, siz hovuz kənarında Tehranlı istisava oturubsunuz, limonad içirsiniz. Və orada belə, nə limonad, nə filan, mənim başıma.
neler getirirdiler 70 yaşımda bilesiz yanda. Yani bu rejim heç bir şeyi esirgemir, bakmır ve bir nefer vardı Livanda, bir o zaman bir deneyi tuturdular, uğurlayırdılar. CIA'nin bir adamı demek ki orada işleyen de demişti ben müstəşriqəm, ahı bildiler, tuttular Livanda, uğurladılar ve bu da geldi, her şeyi açdı dedi. O zamancı CIA'nin reisi dedi ki, onlar da adaşıdır. Dedi ki, ne elədin sən filan elədin? Dediler, dedi ki, əgər her gün, her gün nəmli bile 50 dənə, 70 dənə, 30 dənə boynu oğun adam senin başı oyunu getirseydiler, sən demək ki, məndən də pislərin deyirdi. CIA haqqında, Amerika haqqında her şeyi danardın. Və bu Hizbullah kimin demək ki, göbəyini kim kəsib? Bu rejim kəsib. İran. Əgər orada onu edirsə, İran adlanan yerdə nə edirsə, yəni bu günləri, dünənlər siz bir söz buyurdunuz ki, bizim Azərbaycan rəisilər nə gözləyir? Bəli. Bu Azərbaycanda əgər çıxar, buyur, sabahları aparsınlar demək ki, azadlıq meydanında bir nəfərə desinlər, dünənlər misal üçün bizdə də belə rəsm idi ki, aftafı oğurlayanı, pendiri oğurlayanı tuturlardı, o yekələri yox ki. Ondan sonra aparsınlar azadlıq meydanında, bunu istəsinlər şallaq vuralar. Şülli Azərbaycan Cumhuriyyət ayağa qalxar. Ha, adamı şallaq vurursan sən, sən nə qayırsan? Hətta bugün, bütün şərtlər arasında var olan jurnalistika. Vəli Azərbaycanda qiyamət qaldırırlar. Ha, bir nəfər, handa qalıb ki, Azərbaycan Cumhuriyyətində birinin əlin kəsəsən, birini demək ki, asasan. Dünya ayağa qalxır. Dünya ayağa qalxır. Azərbaycan dünyanı ayağa qaldırır. Bu millət. Yəni bu millət. İran adlanan yerdə sən hələ də demək ki, hələ son günlərdə hesablayıblar. Bu adam 1260 nəfər adamın əlin kəsib. Bu adamın hökmü ilə, rəisinin hökmü ilə. Bu rəisinin təzə gəlməyib mi? Rəisinin hökmü ilə, illərdir bu işlər. Məşğul. Bunun sənəti odur. Bunun sənəti budur. Bu işin bulubdur. Bu adamların əllərini əməlli başçı kəsirlər. Dəsgah düzəldiblər ona, aparatlar da düzəldiblər. Ondan sonra nəzür kəsirlər, nəzür tikirlər, verirlər qoltuğuna, çıx get. Və kimsə demək ki, bir zaman bu rejimin gəlməsini çox adamlar, çox şənliklə, çox hayküylə paltarlarını dəyişdilər, mini cüpü çıxartdılar, çarqatlar, çarşablar geydilər. O zamandan sonra mən gördüm çoxların görəndə dedim ki, dedim mən də şallaq yemişəm. O birisi dedi ki, sadrasını çıxartdı, birisi getdi. Dünənləri bir arkadaş deyirdi, mən Azərbaycanda, Bakıda deyirdi ki, açı mən getdim orada heç dinməz səbzat yox deyə. Dedim onlar müsəlmandır, ancaq məsələ budur. Yəni bu rejimin, yəni bu komandanın, bu rəisinin Azərbaycana nə verəcəkdi? Azərbaycana demək ki, Azərbaycanda erməni. Dəfələrlə o avtobusu partlatdı, metronu partladı, adam öldürdü. Yəni, Azərbaycan terrora əl atmadı. İki dənə dəliqanlıya demək olar da, geçsən də İrəvanda vardı ya bizdə dəliqanlılar. İrəvanda da belə elə. Bu Azərbaycanda bu mentaliteti qəbul etmirlər. Milli mentalitetə bu uyğun deyir, kimi terör eləyəsən. Yəni bünövrə belə qoyulub ki, indi bəzi cığallıqlar, hansı məmur cığaz, hansı filan eləyir filan. O da demək ki, o da üzüqarı olur. Sözüm onda yox. Amma Azərbaycanda, demək ki, Əhmədi Nəcaddan Azərbaycan dövləti növ gəşdi. Gəldi burada yası plovlar yedi. Neysə növ plov vermişlər. O zaman söhbəti idi, biz də etiraz elədik. Bu işgəncə gəldi. Son gülləni, yaylım ateşdən sonra zindanda son gülləni vururlar. 1, 2, 3, 4 filan. Biz də sayırdıq otaqda zindanda. Bugün neçə nəfər vurur. Əhməd Nəcad onlardan biridir. İndi hələ deyirlər, bəli, bu o zaman Amerika səfircini tutanda da ikinci dönəmdə. Bu doğru deyil. Hə, o da geçsin, üstünə söhbət. Amerika səfircini tutanlar o zaman. Bugün Amerikada, demək ki, iftikarın uşaqları, ondan sonra filan. Uşaqları hamısı yoldan lakseri həyat keçirdirlər. Kanada'da da Amerika milyardlarla, Amerikanın duvarı, səfircin duvarından açdılar. 4444 gün əsir tutdular. Mən Amerikanın uğurları müdafiə eləmirəm. Mən öz millətimi görürəm. Mən Azərbaycanı görürəm. Mən Türk millətini görürəm. Və öz cümhuriyyətimi görürəm. Yəni bu adam gələcək, mənim cümhuriyyətimə nə verəcək? Yəni, amma bir məsələ burada var. Burada bir dənə çox izin versək, bir şeyə toxunum. Yəni nədir? Sovet dağlar dağılmazkən, necə ki o zəlzələ gələndə, bağışlayasın, tövlədəki heyvanlar, atdı, xoruzdı, nə bilim, keçidi, bunlar tez bilirlər ki, zəlzələ gəlir. Tövlədən, evdən atırlarlar çölə. Sovetin dağılmasının qoxusu gələndən 1985-dən sonra, o məşhur pelonomdan sonra bu məmurların, məmur cığazların, sovet qafalıların başa düşdülər. Niyə? Bilirdilər nə cür girib çıxmaq olar, pasport nədir, qırmızı pasport nədir və Treseslenia əyyamı başladı. Sonrasından ama Bartel əyyamı başladı. Satın alı onlar bilirdilər. Hətta biz 90-larda
90-cı, 80-lərin sonunda Azərbaycan hələ onda cümhuriyyət deyildi. Sovet idi. Oradan demək ki, yumuşalmışdı da. Çağırırdı qonaqlar Avropaya, İsveçə ki, ümidlə, Quzeydən gəlirlər, milli idi, o başlanır. Adamlar gəldi, rəsmi adamlar açıqcasına deyirdilər ki, əsli sizin bu işlərində nə işi, nə may Bozqurdu, nə may Azərbaycan filan. Elə biz oradan yollayaq, siz burada satın, sonrasından kef eləyək da. Və yaxud misal üçün mən bir evdə qalırdım. Onu bilən uyanıqlar çıxdı da. Bəli, mən bir evdə qalırdım, sonrasından Turgut Özal'ın oraya oğlu gəlir diyorlar. O böyük oğlu. Sonra özüm eşidirdim ki, gördüm onlardan soruşur ki, evyəsən bu üstdəki kimdir? Dedilər bu dissidentdir Cüneydən. Dedi, nə mənə diyor, az yelabaz o Cüneydir siz filan da. Elə siz bundan petrolü verin. Biz də Türkiyədə satar. Abi kef eləyək də biz. Aha, yəni ben... Özal'ın oğlu. Özal'ın oğlu. Mən özüm eşidirmişəm evdə. Mən də ikinci qatda üstdən görürəm də bunu. Hı-hı. Sözüm ondadır ki, eyni söhbəti də Azərbaycan Cumhuriyyətində bu günləri Azərbaycanda deyirlər ki, deyirlər ki, ay 5 kolon, 6-cı kolon, 5-ci kolon, 9-cu kolon. Deyirsən o kolon dedikləri biləyirsən nədir? Onlar demək ki, ən azı 30 ildə burada milli burjuvaziyanın ortaya çıxmasının qasını alıblar. Milli burjuvaziya olmasa sənin milli demək ki, dövlətin, milli düşüncəli insanların hardan gələcək? Ona görə də demək ki, milli burjuvaziyanın belin qırdılar təşərçilər. Oğrular, presisleniyəsilər, ondan sonra barterçilər çıxdı. O da onların əlində idi. Bir ayaqları Moskvada, bir ayaqları Tehranda və sonra da Avropada da yerləşdilər. İndi demək ki, paraları harada? İspaniyada, İngiltərədə. Mən Londraya gedəndə mənə orada dostlar göstərirlər. Bax, bu harada? Kingstonda, hansı küçələrdə? Bu da Azərbaycanlıdır. Biz türk olaraq, Azərbaycanlı olaraq qısqanmırıq. Ki, mənim soydaşım, mənim vətəndaşım geçsin belə ağ evin böyründə deyilsin mənə. Eyvaz. Ama bir kələm deyil, çox belə yığcam deyil. Ondan soruşaq ki, əfəndi bəy, sən nazirsən, mavinsən, rektorsan, hər nəsən, polissən, hər nəsən, generalsən, hər nəsən. Sən öz məmləkətində deklara edibsən mi? Edibsən mi deklara? Dünyanın qayda-qara biz demirik ki, biz demək ki, dünyəvi, ondan sonra dünyaya inteqre oluruq, Avropaya inteqre oluruq. Bu Avropanın demək ki, gedib elə zirzibinin gətirməyək ki, bunun demək ki, adı nə deyilsə, Minsk qrupun gətirməyək ki, 30 ildən sonra görək ki, hamısı fırıldağmış. Özləri deyirlər. Bunu gedək ki, o yaxşı şeylərini də gətirək. Ən yaxşı şey nədir? Bu petrol havaqda kimi davam edəcək? Havaqda kimi bu qaz olacaq? Bəlkə sabah olmadı, bəlkə qurudu, nə bilmək? Amma məsələ burada ki, bu günləri dövlətlər gözümüzün qabağında özəlliklə Türkiyə Cumhuriyyəti dövləti. Rusiya bir gün turizmi bağlayır, bir günləri bilək ki, asır. Yəni oradan siz Avropa tamamilə reklam edirlər, Türkiyə getmirlər, belə olacaq, filan olacaq. Və Türkiyə amma kesinir, dolar niyə? Hər kəs vergisini verməlidir, hər kəs deklara etməlidir. İndi siz bunun ali formasını görəndə sən Avropaya buyur, gör adamları. Nazirləri yayındıqları üçün deklarasiyadla və vergini verməməkləri üçün 220 il zindan verir Amerika bunu. 220 il. Bu günləri o dəbdəbəli, şəmşəbəli Trump ayağı orada ilişib ki, sən yayınıbsan vergidən. Onda belə olsa Azərbaycanda söylədim. Yəni o təkərçilər ki, gəldilər, bildilər. Var nə oldu, Azərbaycanda nə var, nə yox, onu talamaq üçün soralar da demək ki, bunların ağzı göyə və demək ki, bunların qanı hiss elədilər. Və burada orta sinifin, aşağı siniflərin, yəni millətin belini qırdılar. Millətin belini qırdılar. Əgər bu 44 günü savaş olmasaydı, o təcavüzü də bizim millətimiz öz yumruğu ilə dəf etməsəydi, millətin ruhunu qırıb aparırdılar. İndi burada məsələ nə gəlir? Aya Azərbaycan Cumhuriyyəti İran adlanan yerə və Azərbaycanın güneyinə örnək olmalıdır. Və yaxud Əhməd Nəjadlar, Xatəmilər. Xatəmi hakimiyyətə gələndə mən bu Azərbaycanda məqalədə yazacağım, deyəcəm, ilan qabıq dəyişir. Bunun gülməyinə baxmayın. Bu dərin dövlətə və həmin adamlar Xatəmi və ilimli qanat deyirdilər. Hər şey düzələcək. Onlar da çıxırdılar, nə deyirdilər onun ətrafındakı komandası? Deyirdilər, biz İmamın o qırdan, preklis dövləti olub. Tabi bilirsiniz, preklis dövləti, qızıl dövləti, altın dövləti. İmamın altın dövləti. Nə imamın? İmamın altın dövrü, mən birisi söylədim o gündə, Əcdər Tağızadə, mən demək ki, evin zindanındayım, 2 il inqilabdan keçməyibdir. Tehranın özündə gündə bunlar 300-400 zindanda gözümüzün qabağında, Allah-u Ekber duanının qabağında asırdılar. Və mənim də olmaq deyə, mən deyəndə çox üzr istəyirəm. Mən də olmaq şərti ilə on minlərcə oğlanı, qızı, gənci, qocanı, yaşlını, hamısını evin zindanında hələ deyirəm.
aparırlar ki, yalancı güllələnməyə. Gecə saat 1-də, 2-də o duvarı dağın dibində, Kələcdat deyərlər orada, Tehranın quzeyində dağların əşalası. Yalancı güllələnmə. Yalancı güllələnmə. O hissi yaşadı. Hamı buna gedibdi. İran adlanan yerdə hər kəs deyə ki, yaxalanıb, tutulub, tuturdular da adamların, ah, orada bir hüququ yox, bir dəyəri yox, tuturdular. Sən də gəl, sən də gəl, günahsız insanlar. Gənc qızlar, yaşlı qadınlar. Ha, sənlə ərin, məsələn, siyasi yolu qaçıb gedib, anasını tuturdular 70 yaşında. Elə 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 elə. Qızını tuturdular, hamısını tuturdular, gətirirdilər. Və həmin adamları öldürürdülər də, bəyə axıb gətirib Allah-u Əkbər duvarının dibində, o dağını kəsir yerində. Ondan sonra demək ki, qoyurdular, həmini güllələrsən. Mən də başıma gəlib, bu hamının başına gəlib, hələ yavaş-yavaş dillər açılır. Hamı da dayanıbsan belə, oradan da deyir ki, وَلَا تَحْسَبَنَّ الَّذِينَ قُتُلُوا فِي سَبِيلِ اللَّهِ Səhər-səhər gözün bağlı dayanıbsan duvarın, dağın kəsih yerində. Ki, məni indi güllələyəcəklər. Bu, bu da çəkir, o gələn-gedən deyərik biz o Klaşinikovda, çəkir, şartılır. Sonra hamı qalıbsan beləsinə indi vuracaq. İndi gələr. Bir də görürsən yanındakı adam, yekə adamıdır. Evini Xümeyniyə cəmaranda icarəyə vermişdi bu adam. Hacı idi. Amma sonra da şübhələnmişdilər. Mən boylu idi. Basmışdılar ora zindana Benavanı, evi zand almışdılar əlindən. Hər şeyini cəmaranda. Hə? Mən də baxdım görürüm, böyrümdəki. Deyəsən o boyda Hacı küpüldü yer getdi. Adamlar qorxudan. İndi güllə açılacaq, bunların dini məsələdə oxuyurlar. Və bunu təhcə mənim hamının başına, qızın, oğlanın başına gətiriblər ki, və sən diri qalanda, odaya qaydanda baxıb görürsən ki, özün bilmirsən ki, hələ güzgü yox, nə duruma düşürsən. Amma baxanda görəndə Cəlil Məhəmməd Qulizadənin ölülərinə, o piyesdə 100 rəhmət, adamlara baxırsan, sən gözlər gedib, batıb adamlar, nə görə düşürlər. Bu bir dəfə deyil, iki dəfə deyil, üç dəfə deyil. Bir dəfə hansı zabonu evin zindanına gətirdilər ki, Birləşmiş Nəmi xarici ölkələrdən gəliblər insan haqları məsələsinə baxalım. Yığdılar, bizləri apardılar o zibirlikə, hərənin də başına boçka keçirdilər. Qalın burada. Bir 10 saat, 12 saat ki, bəli, bax, o otaqlar təmiz, hamı da razıdır, hamı deyir ki, necədir sizin onlar sözü, şərait yaxsıdır və biz evin zindanını eyni Sovetin, eyni Şumalı Koreyanın, eyni demək ki, Çinin bu günləri, Uyğurların başında, hamı da deyir ki, bəli, biz razıyıq, çox gözəldir, İslam bizi gətirib, bu İslam dövlətidir. Harada deyirsən, bunu bilənləri şallaqlayıb, əyəqi ya, denək ondan corabını çıxart bir baxayım. Sən neçə dəfə zorlayıblar arvadının qabağında? Allah Allah. Bir dəfə, iki dəfə, 10 dəfə, arvadının gözünün qarşısında ailəni necə zorlayıblar? Səni. Və yaxud səni məcbur ediblər ki, səni. Gedəsən, tüfəngi qoyublar, o G3-i, Almanski G3-i, Germanski G3-i tüfəhlər vardı, ona G3-i deyirlər. Qoyurdu bura, sonra deyir ki, bax, bləvat burada, sən fəqət o maşanı çək. Orada düzülən kimdir? Sənin qardaşındır, atandır, sən də çəkirdilər. Və sən dedin ki, fəxri dedin ki, bəli, mən də demək ki, bunları öldürdü, beş, cənnətə gedəcəyəm, filan edəcəyəm. Yəni, bunlar bir şeylərdir ki, mən həyatım dəyişər gedərəm. Amma məsələ budur, gələcəkdə teatrlar, filmlər, kinolar, tarix, kitab, hamısı pöhrə verib üzə çıxacaq ki, gör, bunlar din adına, məhzəb adına və demək ki, Xumeyni deyildi, deyildi ki, bu nizamı saxlamaq, baxın, müsəlmanlar da deyilər ki, sən furuət dinə və üsul-i dinə inanmalısan. Əgər üsul-i dini əyaqlayırsansa, onda demək ki, Allahın qurallarını əyaqlayırsan, sən də müsəlman deyilsən. Xumeyni deyil ki, bütün qurallarını, namazdır, oruçdır, hamısını əyaqlamaq olar fəqət nizamın xatirə. Nizam qalsın, sistem qalsın. Deyirsən, necə sistem qalsın? Hazreti Məhəmməd də belə deməkdir. Sən nə deyirsən sən belə? Və minlərcə, on minlərcə həmin nəyə qaydaşı? Dedilər, Xumeyninin altın dövrü yaşayanlar və nə oldu bəh, İran adlanan yerdə indi Azərbaycan Cumhuriyyəti və dünyada deyirlər. Yaxşı 40 milyon türksünüz, bəli, heç bunda evlad eləmək. Və niyə durmuruz zəyəbə? Deyirsən, buyur da, bax gör də. Gör, nə ayrılırlar bu insanların başına nələr gətirək? İndi. O sistemdən çıxan, o rejimdən çıxan, 44 il bu işlə məşğul olanlar, demək ki, bir dəfə İran adlanan yerdə birinci bir quldur, İngilistan, İngiltərə açıqdır, sənədlər, arşivlər hamısı. İngiltərə gətirib bu qulduru, Türkiyə qarşı, gətirib Rızanı şah edib, dədəsi başının sokaqlarında girdabı idi. Gətirir İran adlanan yerdə bir heyvərəni, o da İngiltərənin birinci provlardır, hansı ölkələrdə, gələcəkdə, hansı çevrilişləri, generallar əlinə. Sonra gəldi olar, sözüm onda yox. O heyvərə İran adlanan yerdə özəlliklə Azərbaycanda
taxta qapı eləyir. Yəni qapıları qıfıllamaq, mıxlamaq. Yəni elləri, demək ki, bütün obaları hamısını yığışdırıb hər kəs yerində. El hərəkətə getməsə, Şahsevən hərəkət eləməsə, Qaşqayı çıxmasa, Yaylaq Qışqayı getməsə bu məhv olardı. İndi də fəxr edirlər ki, Rıza Şah gəldi, elləri taxta qapı elədi. Desə millətlərin evini yıxdı bu adam. Dilini kəsdi, evini yıxdı. Və bu rejim də bir türlü həmin taxta qapı deməyin insanları həbsə aldı, öldürəni öldürdü. Haq düşmanı kimin elan elədi. İşə alınmaz bunun demək ki, yetki arxadan dönənin. Ondan sonra bu qızı filandı filandı. Hələ təəssüflə, təəssüflə. Hələ bizim Azərbaycan Cumhuriyyətində də o Sovetdən qalan, qoxumuş, iylənmiş bəzi qanunlar cinayət istinad edirlər. Filan zaman filan qanun yazılıb, qəbul olunub deyirsən. Haranın qanunu? Sovetin qanunu sən indi mən oxuyursan. Yeni qanun oxuyur. Sən baxda gözlədir. Biz demək ki, bugün mənim cumhuriyyətimlə hansı qanunlar keçir? Bu məclis nə ilə məşğuldur? Çıxardı mı kimsinin kağızları? Ya yandırın, ya verin özlərin qoltuqlarına. Baltikyanı ölkələrə bax. Baltikyanı ölkələrə bax da. Ya demək ki, hətta bu günləri Ukraynanın özündə. Nə olsun ki, Donbasda filan Rus öz abrında aparır. Və ya Krimdə öz abrını aparır. Amma bu o mənada dəyir ki, sən deyəsən ki, hətta da elə o zaman elə yazıblar da, pozublar da filan kəs filan qanuna gedir. Bu qanundur. Mənim milləti bunu demək ki, qələm çəkir. İran adlanan yerdə bu rejimlər, o hakimiyyətlər, hakimiyyət. Bizdə demək ki, bir zaman sistem sovet sistemi idi. İçində də nə bilim Azərbaycan sovetiçeski, sosialistiçeski, Azərbaycan deyə zarafat eləmə. O sovetdir. Sistem başqadır. Dövlət sovet dövlətidir. Sistem də sovet sistemidir o zaman. Amma sonra bizim millət istiqlalı demək ki, bərpa elədi, dövləti bərpa elədi. İran adlanan yerdə şah gəlsin, keçsin, malla gəlsin. Nə fərq eləyir? Biri başına zıqqa qoyurdu, taz qoyurdu. Biri də başına əmmamə qoyurdu. Bu nə başında isə nəyi göstərəsən? Göstərəm ki, səndən üstünəm. Məhəmməd Rıza, Pəhləvi sülaləsinin sonuncu padişahı, ayağını uzadırdı, belə də otururdu, belə. Daxili jurnalistlərə heç vaxt intervizat vermirdi. Barbara Walterizə, ondan sonra çoxlarına xaricdən gələn, onda da ayağını uzadırdı, belə elərdi. Yəni, Allahın kölgəsi məqam-ı müəzzəm. Xaməniyə də deyilir məqam-ı müəzzəmirəm. Yəni, Allah tərəfindən bizə vergi verilibdir ki, biz monarşizmə biz 104 il bundan qabaq özəlliklə Quzeydə, Güneydə, hətta bir türlü öz ölkəmizdə Azərbaycanın güneyində Qacara qarşı əgər çıxmışıqsa, parlamentarizm uğrunda mübarizə aparmışıqsa, yəni monarşizmə qarşı. Türkiyə Cumhuriyyətində də belədir. İndi 104 ildən sonra sən gələsən, deyəsən ki, yaxsı, o olmasın, bu olsun. Yəni, şah olmasa, mallanı götür. Malla da ipə sapada yapan deyil. Zamanla bağdaşmır. Özəlliklə Azərbaycanın quzeyində buyurmuşdu, rəisidən nə öyrəşəcək? Rəisdən sən nə götürəcəksən? Mən 102 il bundan, 104 il bundan qabaq qoymuşam layiqlik, dünyəvicilik, sağdaşlıq, cumhuriyyətçilik, parlamentarizm. Fəzdən qaydıb ondan nə öyrənəcəyəm? O deyir ki, demək ki, fəqih üsul idarəsi. Bu adam Xaməniyə, yəni Xumeyndən sonra imam zamanın təmsilçisidir. Adam gedir, qum şəhərində bir dənə quyu var, deşik var orada. Səmkaran quyusu deyilər. Başını salır, orada imam zamanından danışıram. 13-ci imamla danışıram. Və milləti də o qədər anladırlar, şölə saxlayırlar, hamı da gedir ora ziyarətə. Əhmədi Nəcad deyilə deyirdi ki, mənim də Əhmədi Nəcadı. Demək ki, məndən də belə çox qat-qat görçəkdir. Adam barxı gecə qabağına çıxsa qorxarsan. Adam öldürən, adam ki, bir dəfə işkəncəkar olur, adam öldürür. Onun simasına baxan, desə, bu bücür, mücürdür. Nə təkim ki, mötad adamın həşir çəkən, şişə çəkən filanı. Baxsayın, bilirsən ki, bunun əngində, baxışında bu adam çəkir. Belə nədən bildirdim? Mimikasına bax da. İşkəncəkar da özürdür. Adam öldürən də özürdür. Həmin Əhməd Nəcad deyirdi ki, mənim üzümün ətrafında bir işıq vardı ki, imamı zamandan gəlir. Bir dəfə bütün Azərbaycan birliyində bir nəfər bir rəsm çəkib gətirmişdi. Əbülfəz Elçibəyin də şəklinin ətrafına yığışıq vermişdi. Bəy bir əsəb edir, yığışdır. Yığışdır bunu. Və hətta bir dəfə də gördüm, biri əldi bunu əlini öpbəyə. Dəyəcək, çıxın, nə qarışsan sən? Yəni, məsələ buradadır. Bizdə Azərbaycanda, Azərbaycan Cumhuriyyətində belə bir işlər, belə bir sistemlər, bunlar hakimiyyətləri Pəhləvi sülaləsinin də indiki rejimdə bir sistemə qulluq edirlər. Sistemə, bir şabinist sistemə, bir irticacı sistemə. Biz irticiyə qarşı 200 ildir mücadilə aparırıq. Dinə qarşı yox.
irticiya qarşı, mühümata qarşı. Ondan sonra demək ki, başqa şeylər ki, bunlar gətirirlər, soxurlar millətlərin boğazına. Azərbaycan, mən deyirəm, buna qarşı savaşıbdır. Bu nə ədəbiyyatı, siyasəti, dövlətçiliyi, hamısı. İndi gətiriblər, hələ o birisi şabinizm, işğalçılıq, hamısı bəs döyürmüş kimi. Gətirib onun üstündə yenidən bir təhlükəli bir mühümatı. Yəni demək ki, 1500 bundan qabaq. Mən deyirəm ki, mesela Həzrət Məhəmməd zamanında da belə deyirdi. Həzrət Məhəmməd zamanında da belə deyirdi. Çıxırdı məscidə. Və yaxud şiələr demişkən, özləri deyir, mən nədən demirəm ki, deyirlər, Həzrəti Əli orada söhbət edirdi mənbərdə, birini də çıxardırdı, qılıncı deyirdi, bura bax, hey. Həzrəti Ömərə də, Əliyə də deyirdi, bax, biləcə, safaldarıq səni, ha. O meçiddə. İndi sən meçiddə nə ayırırsan, qol kəsirsən, əyaq kəsirsən, meçiddə dayanaraq. Deyirsən, aha, Vələqzat bəs deyirdi ki, işğalçılığı, şavinismi, irticası, quldurluğu, Məhəmməd Rızan Pəhləvi sülaləsi, gör gətirib, hara çıxdı bu malla cığazları da, dənədəyisiniz, turşuda saxlayan, torbada saxlayan, emperyalist dövlətlər, İngiliz başda olmaqla, Fransa başda olmaq. Biz bilirik də bu Fransa dövləti Türk düşmanıdır. 44 günlük savaşda bizə göstərdi. Aya Məkron, sən erməni sən mi? Kristiyan zaman dərdin nədir? Misal deyəm də açıqcasına göründü bu. İndi məsələ adamları da gətirdilər oturaq, biz neçə dəfə, başqa ölkələrin, başqa demək ki, dövlətlərin qurbanı olacaq biz. Və bu Azərbaycanda. İndi İran adlanan yerdə, Azərbaycanın güneyində, bu 40 milyonluq insan, mən demirəm, özləri deyirlər, razılaşırlar 30 milyona, 26 milyona, rejim hələ bir 10-15 il, bundan qabaq. İndi deyirsən, yasını qoyub gəlsinlər, yoxlasınlar, bir istatistika hazırlansın, qoymur bunu da. Amma məsələ var, bu günləri Ənzəlidə də, Gəzvində də, Əraşda da, Sabədə də, ondan sonra Qoşaçayda da, Surluzda da, Urub. Və demək ki, Urubiyyə zatı Kürtdür. Gətirdi Məhəmməd Rıza mabidləri. Mabidləri ki, Səddam çıxartmışdı 70-ci illərdə. Gətirdilər, axır yerləşdirdilər, demək ki, Azərbaycanda. Mustafa Barzani apardılar Tehranda Kərəcdə, oturdu Məhəmməd Rıza Səddama qarşı filana. Başqa tapşırıqlarla, Amerikanın tapşırığıyla. Və gətirdi bu Kürt cığazlarını da çoxunu yerləşdirdi Azərbaycanın, demək ki, batısında. İndi də çıxdılar ki, hava görürsünüz, Urmiya da, nə Urmiya da, siz gətirib sizin rejimlər, dedim o sistemin rejimləri, hakimiyyətləri gətirib yerləşdirirsiniz Azərbaycanda, deyir sizi da burada Kürt şəhri orada. Və ona görə də hamı da çıxır ki, Urmiya da Kürt şəhri, bir iki üç nəfəri də, Klaşnikovu saldırırsan sininə, gedir Azərbaycanda, Urmiya şəhərində günüz günorta sağa pişmərqə orada gedir. Desən, nə oldu bu rejim, sani gedir yuvasından tapır, çıxardır dünyanın o başında. Bu adam Klaşnikovla və Gəzirov filan üçün gözdağı çəkir bu milləti. Elə özləri qondardırır bu sonuncu seçkilər, bələdiyyə seçkiləndədir. Nə oldu? Və gördün ki, orada 80%-dan çoxu ki, türkdür bu. Azərbaycan türküdür bu. Və bunların o əməlləri bizə xeyir də gətirir. Nə təkim ki, rejim demək ki, erməni gəldi Topxana meşəsini kəsdi, erməni gəldi demək ki, haraları vırdı dağdanda, ona görə də, ya nə deyirsən, Məhmədlidə, filan yerlərdə bu millətə bir ruh gəldi bu Azərbaycan. Deyir, yox, bizlər bir sovetə vurulsa inanmaq olmaz, bunlar bizi güdaza verirlər, bunlar filan edir. Eyni əməli orada Tehran rejimi demək ki, bu işi görür. Amma nədir? Bunlar hamısı, hakimiyyətlər kim gəlsin? Bu günləri biri gəlsin, bu Quranı qoysun, ortaya desin, bu Qurana and olsun. Mən demək ki, belə hər şeyi yaxşı eləyəcəm. Elə bu ruhani kimi. İndi görün, adamı demək ki, it qoğan istəyirlər, bu it kimin qoğan istəyirlər. O da gedin danışıqlarına, özlərinin danışıqlarına baxın. Baxın, görün, soruşun bu rejimdən. Siz hansı özünüz gətirdiniz, öz kadrozi, bütün işgəncələrdə iştirak etmiş, gətirib onu prezident eləyibsiniz. Hansını onu urvata mindirdiniz? Hansını abırsız eləmədiniz? Rəfsənzanını mi? Axırında da apardınız bastı, bərbaqla üzümə bilirdi. Apardınız bastı, özə başından kameraları da söndürdünüz. Və demək ki, bir saat hələ qabaqdan, ölməmişdən qabaq radiolar deyilir, Rəfsənzanı ölüb, ölməmiş deyə. Qardaş dedi, qardaşım ölməyir, bu da maşında gedir. Özü-özə əyəqi ilə gedirdi, o oza tərəf. Hələ Rəfsənzanı yox, Xameneyinin demək, Xumeyninin sağ əli, elə öləndən sonra da Xumeyninin laf böyründə bastırdılar. Xatəmi mi? Və yaxud demək ki, bura hansını? Əhməd Nəcad mi? Əhməd Nəcad indi radikal müxalifət olub. Asır sandığı tökür pambuğu Əhməd Nəcad meydan oxuyur. Və yaxud demək ki, ruhani mi? Ondan sonra bu günləri ən gözəlini çıxartdılar. Hər rejim belədir. Hər demək ki, millətlərə, insanlara, bütün insanların haqlarına, varlığına demək ki, qarşı çıxır.
və həyatın gedişatına, zamanın gedişatına qarşı çıxır döndərirsə, axır özü öz əməli ilə tora düşür. Və bunlar da bu günləri, yox, çoxdur, o adamlar gəlmişdir, sənin kadrların da, sənin demək. Hətta sən özün qəbul etdiyin konstitusiyanı icra etmirsən. Kimsə konstitusiyadan danışır, onu çəyib dilin boğazından çıxardırsan. Öz konstitusiyonu. Və İran adlanan yerdə bu ənəniyə sevilir. Şah dönəmində də, şahın sonuncu, son ilində Enstitut Gotha'da almanlarındır. Böyük orada bir tədbir oldu. Orada bir nəfər mən vardı, bir nəfər çıxdı, dedi ki, axı bu məmləkətin bir konstitusiyası da var. Hamı başladı, on minlərcə adam ağlamağa. Konstitusiya, bir kəlmə dedi özü də. Şu maldanı da o adam yazısı idi. Dedi, axı bu məmləkətin bir konstitusiyası da var. Hansı konstitusiya? Rıza Şah adam, Məhəmməd Rıza Şah, onu da dədəsini yandırmışlar, gətirmişlər quş həddinə. İndi bunlar da deyirsən, o quş həddinə gətirdiyi bir konstitusiyası var, onu icra edir. Onu 44 il bundan sonra qəbul edirsiniz. Hani? Heç ondan danışanın demək ki, boğazın üzərində. Və sən həmin çərçivədə, həmin rejimin, həmin demək ki, özün istədiyi çərçivədə kadrolar bəzərirsin. Və gətirib deyirsən, bu da istiyor prezident. Salırsan sandığa, nə salıbsan ona, oradan da onu çıxardırsan və çıxartdırırsan. Məcbur edirsən. Hansı sandıq, hansı demokrasi, hansı azadlıq, filan filan. Sovetlərdə də, Çində də, Şimali Koreyada da elə görürsən ki, demək ki, demokrasidan danışırlar filan. Amma sandıqdan çıxardığını 99% ilə çıxardılar. 99%. Sözüm buradadır ki, bu günləri bunlar hamısı də o sistemə bağlıdırlar, o sistemi icra edirlər. Dəyişmək mümkün deyil. Dəyişmək imkan deyil. Çünki bu rejimin özünün doğduğu balasıdır. Öz demək ki, çıxardı və etap və bir şey də var. İndi bu söhbət tarixə qayısı çox uzun çəkər. Və bu formada düşüncənin 100 illər də demək ki, çalışıblar ki, hər zaman bu formada bir hakimiyyətə gəlsinlər, dövləti götürsünlər. Məşrutə hərəkatında da izləri var. Məşrutə hərəkatının içində nə oldu sonradan? Məşruiyyə ilə məşrutə hərəkatının söhbəti çıxdı ortaya. Azərbaycan türkləri əsas öndə gedirdilər, məşrutiyyət olsun. Ondan sonra padişah otursun orada, İngiltərə kimi, ondan sonra dövlət olsun filan. Nə oldu? Sonra mallaları attılar ingilislər ortaya. O, demək ki, nurlər çıxdılar ki, yox, məşrulu olacaq, bu biz dedi, mallalar dedikləri çərçivədə. Axırda da məşrutə zorlu idi, güclü idi, atlı ipi boğazına çəkdi topxanada, meydanda boğazına çəkdi. Amma mollalar puskuda oturdular. Puskuda oturdular və kim elədi? Məhəmməd Rıza deyirdi ki, şah, mən getsəm İran adlanan yer dağılacaq. Mən indi çox adam çıxıb ki, ay şahlıq dövrəsi. Şahlıq dövrəsi nə idi? Bir, şahçılıq üsul idarəsi Azərbaycana, Azərbaycan türkünə qatı düşmanıdır. Neçə dəfə Azərbaycanda represiya ediblər, sonuncusu Pişəvərin önəmində. Bunu da Məhəmməd Rıza kitabında dedi, fəxr edirəm, uçağa bindim rəzmarı ilə, Fərdustudan getdik Azərbaycanın bombardıman elədik. Bu dədəbala hər ikisi, Rıza da, Məmər Rıza da. Azərbaycan türkünə qarşı, türkə qarşı, Azərbaycana qarşı həməşə cinayət ediblər. Mən demək ki, o rejimə qarşı, o keçmiş rejimə qarşı, gənc rejimin demək ki, ən azı bir 10-15-ini qoymuşam, partizan da olmuşam. O rejim bir də belə bir rejim qayda. Azərbaycana qarşı, Sıxa İran adlanan yerdə, yenə də mən ona qarşı müzadirə aparıram. Niyə? Mənim demək ki, bu günə gəlib düşdüyümüz səbəbkarı. Onlar əlbəttə deyə bilərlər bizdən başqaları, məni gətirənlər belə istəmişdilər. Amma icraçı sənidir. Və o düşüncədəsiniz. Bu günləri siz diqqətlə baxırsanız, görsünüz ki, daxildəki, demək ki, rejimin özü və onun opozisyonu xaricə qaçıblar. Və pozisyonu hamısı bir nöqtədə bir yerə gəlib yetişirlər. Şah rejimi ilə İslam rejimi eynidir bizə qarşı. Eynidir, ondan da qatıdır. Bəyək söylədim sizə. Yəni, irtica şovinizmlə, işğalçılıqla belə çuğlaşıb ki, səndən sonra və toz atıblar millətlərin gözünə ki, və İslam dövləti istəmirdiniz, və Həzrəti Əlinin hükuməti istəmirdiniz. Biz deyilə Həzrəti Əlinin 12-ci imamı biz təmsil edirik, da filandı. Deyilsin, amca sənin yezidirən də fərqin yoxdur. Bax, İran adlanan yerə bir gün baxız. Baxın da bir günləri sizinlə danışıram, mən baxın. Baxın, görün, aya su varmı? Biz indi Urmiya gölü döyürük. Urmiya gölü o qədər məşhurdur, göz qabağın. Siz gedin Ərəbistana baxın, Ələhvaza baxın. Siz gedin Bəlutistana baxın. Siz gedin başqa yerlərə baxın. Millət susuz, millətlər susuzluğundan qırılır. Bəyənmədiyiniz, dənizə töhmək istədiyiniz. Mən İsrail dövlətini müdafiə etmirəm. Sabah da mənim dövlətim olanda Azərbaycanın güneyində elə o Birləşmiş Millətlər Təşkilatında deyəcək ki, bu fələstinlərin hüquqlarının xeyrinə səs verərim. Amma bu günləri o bəyənmədiyin İsrail ki, dənizə tökmək istəyirsən,
O İsrail gəlib sənə deyir ki, qoy gələk biz sənin su problemi biz həll eləyək də. Netanyahu'nu danışın. Və bu günləri Netanyahu həmin bəyənmədiyiniz adam müqaviləsi var, din dəyişildi, kanis gəldi. Deyir ki, Yordaniya su satır. İsrail səhranın ortası, Bəhr-el-Meyyit, ondan sonra Əryan quruyubdur. Su satır. Niyə? O texniki kanı gətirib dünyadan qurubdur. Sən nə eləyib, nə gətirib sən dünyadan? Heç zat sən fəqat dünyaya terörist yollayıbsan, terör ixraz edibsən. Ondan sonra və bu günləri Azərbaycan Cumhuriyyətinə qarşı, bu dövlətə qarşı, bu varlığa qarşı nə etməyibsən sən? Sən demək ki, teröristləri göndəribsən, adam uğurlayıbsan, narkotikanı burada belə eləyibsən ki, yerli istehsala gətirib çıxardıbsan, öz casuslarını doldurubsan, irticanı gücləndirirsən, dəstə-dəstə cavan qızları, uşaqları aparıb başlarına it oynayasandan sonra ondan demək ki, hansı iltizamları alandan sonra, hansı onlarda fotoqrafları və kasetləri çəkib əllərinizə giro saxlayandan sonra, onlardan su istifadə edəndən sonra malla cığaz edib Azərbaycan Cumhuriyyətinə göndərib və demək ki, bu məmləkəti kökündən vurmaq istəyirsiniz. Siz və sonra buna bəs döyürmüş kimi 30 ildir siz demək ki, Erməniyə yardım edirsiniz. Və bunlar bəs döyürmüş kimi Rus dövləti ilə sizin bir dənə ki, Azərbaycanın quzeyinə də, Azərbaycanın güneyinə də, Türk dünyasına qarşı, bütün Azərbaycana qarşı eyni siyasəti yürüdürsünüz. Və nə oldu? Bilən dedi, Rus şafirdir. Və nə dedi, Rus murdardır, Rus şafir. Bizə qarşı hamıyla bir yerdir. Məsələ buradadır. Bu rejimə qarşı və bu sistemə qarşı və bu dövlətçiliyə qarşı Azərbaycanın güneyində böyük bir dənə bağımsız hərəkat var. Biz istiqlalçıyıq, biz bağımsızlıqdan yanayıq. Biz demək ki, qurtuluş. Qurtuluş nədir? İşğalçıdan qutaracaqsan da sən. Amma sən yarın gedəsən, elə bil ki, 1991-ci ildə Rusun o dönəmində bizdən də biri, bəzilərin ağzı dadlanırdı. Gedir, deyir ki, ay Atarus, gəlir biz sizlə. Görürüz, 6 ay çəkmədi. Əvvəldə haykışdı, gəlin demək ki, bir federasiya kimi, federasiya Rusun anda. 6 ay içində bu millət durdu. Yəni, İsrail ölədələ, baxdı, bunu qutar, gedər. Yəni İran adlanan yerdə bu günləri bunun ekonomisi çöküb, bu hər tərəfdən dışlanıb. Millətlər bunu hər gün İran adlanan yerdə bu gündə açın baxın. İran adlanan yerdə hər yanda piketlər var. Fəhlə sinifi petrolda dayandırır, hər şey maaşını almayıbdı. İllərlə maaş almayıbdı. Bu millətin canı burnuna işıq heç bir şey göstərmir. Belə bir halda demək ki, bunların bu gözəllikləri azdırmış kimi getdilər torbadan İranı çıxartdılar, rəisini gətirir. Rəisi kimdir? Məşəd deyilən demək ki, yer 8-ci imamın məzarlığı böyük bir vakıflara, milyardlarla yer, ondan şirkətlər, xariz, daxil 100 milyardlarla dolar, nəzirlər qutusu, vakflar filan və orada yuvalanıb kim? Xamenei özü o şəhərdir. İndi çıxardırlar, ay Xamenei, Türkdür, Türk zatdır. Xamenei'nin dədəsi Cavad durub İraqdan, malladır da, ora gedər, bura gəlib təbii edək ki, Xamenei'ye, Xamenei kəndirə. Oradan da durub gedib Məşədə, Məşədə də bu oğlanlar doğub, zatda doğub, Xamenei də doğulubdur. Və amma Məşədin özünün o varı, dövləti, imkanları o qədər çoxdur ki, dövlət içində dövlətdən də güclüdür. Ələm-ül-Hüda var bu günləri, demək Məşəddə, Xamenei'nin sağ əlidir. Bu da rəisi də onun küləkəridir. O Məşədi belə özəlləşdiriblər. Bizim Azərbaycanda bəzi kiçik yerlərdə bəzi adamlar özəlləşdiririk. Ona da pis özəlləşdiriblər. Terori oradan, pul oradan, hər şey oradan və o cüz ki də Xamenei'nin özünün əsas yeridir Məşəd. Bunlar da hamısı o sistemin içində hazırlanmış, o Ələm-i Hüda da oradan ki, hər zaman sözü deyir. Rəisini də gəsək ki, öz balaları kimin, zim bala doğan kimin, şeytan bala doğan kimin, ondan sonra gətirirlər. Bu adam da, bu adam da. Biz Azərbaycan Türkü olaraq, türlər olaraq son yüzyılda göstərdik ki, biz demokrasi deyəndə, demokrasinin demək ki, bu bölgədə qarantörü biz. Bir bəbəh qatili oturub demək ki, İmralıda deyəndədir ki, demokrasinin qaradırı bəllidir sən dırnaq çəkməklə, adam öldürməklə, müəllimi öldürməklə, hocanı öldürməklə, sən necə demokrat ola bilərsən? Azərbaycan türkləri və türklər göstərdilər ki, yaratdıqları dövlət, cümhuriyyət, parlaman və də layiqlik və dünyəviçilik, hamısı bunu göstərir 100 ildə ki, biz bundan yanayıq. Hər kəs bu kurallara qarşı çıxırsa, milli dövlətə qarşı çıxırsa, onda deyirsən ki, bu adamda bir dərd var. Bu adam bizimlə deyil. Ona görə də biz bu irticaya qarşıyız. Bu irticaya qarşı mücadilə aparırız, bundan da şərəf duyuruz. Və Azərbaycanın güneydə, quzeydə ziyalısının, jurnalistinin, siyasilisinin boynuna bir borc düşür. O borc nədir? Heç kəs gözləmir ki, Azərbaycan Cumhuriyyətindən silah gəlsin, terörist gəlsin. Heç elə şey güneydə gözləmirlər.
Əgər edə bilirsəm o iddia məsələsini, iddia məsələsini onda denən. Əgər çox deməkdir yumuşaq yanarsa insan haqları məsələsini. Mənim demək ki, siyaməkim, mənim Abbas Lisanım 15 ildə 10 il zindan alacaqlar. Azərbaycan Cumhuriyyətdə kimlərin səsi çıxmayacaq? Nə var ki, demək ki, izninizlə bir saniyədə bir söz deyim. Azərbaycanın güneyindəki milli hərəkat və Azərbaycanın güneyindəki inil deyən, Uyğurdan da pis inil deyən bu millət, 40 milyonluq millət, Türk dünyasının demək ki, o altın körpüsü və Türk dünyasının o qızıl alması Təbriz bu günləri belə baskıdadır ki, və Azərbaycan Cumhuriyyətində də Azərbaycanın güneyindən olan o fikir, o hərəkat, o çalışma Azərbaycanda. Deyirəm, altını çizirəm, sabit deyə bilərəm, debat da qoysunlar. İktidar müxalifət arasında biz demək ki, o Sıratda məhşər günündəki o qır körpüsü var, onun üstündə yeriyirik. Aman deyək də müxalifət dəyər, müxalifətə dəymə belə olar, küsər. İktidardan bir söz demək, bunun ürəyinə dəyər. İkisinin də ürəyini almalısan, aman deyək, özləri də hər şey bilmirlər. Heç zadı bilmirsiniz, siz güneyi tanımırsınız. Siz İran adlanan yerdə durumu tanımırsınız. O protokollar, dövlətlər münasibəti, harada Tehran üçün bunu pozu baxın. Gedin Norduza, indi də silahlar gəlir. Gedin baxın ki, o Qasim Süleymanı ki, Azərbaycanda olan məclislər, nənfirada getmişlər, bizim mənim generalımın evində Haşim Poladaşın anasını anlatsınlar ki, Qasim Süleymanı cinayətkarı gətirir, qorun mənim generalımın demək ki, böyrünə. Və bu günlərdə, mən onu söyləyirəm, amandı Tehran rejimindən bir söz danışmayın, amandı ürəkləri sınar. Dövlət demək ki, münasibətlərini bunlar pozublar. Gedib cinayətkara, teröristə yardım edibdir. Və sənin bir parsan olan Azərbaycanın güneyini cinayətlər, baskılar işğal altında saxlayıb, o da bir şey var. Əvəz bəy, biz parçalanmış Rusun əliyinə, parçalanmış millət, parçalanmış ölkəyik biz. Azərbaycanın bütövlükü iddiasına, ona görə ki, bu düşmanlara sağda, solda biz demək ki, qarşı çıxaq, özümüzü qoruyaq, bütün Azərbaycan bizim təhsil yolumuzdur. Niyə? O bizi Türk dünyasına, əsas gücümüzə bağlayır. Çox sağ olun. Çox təşəkkür edirəm, Əcdəd bəy. Çox maraqlı bir söhbət oldu, əziz tamaşaçılar. Bizi izləməyə, bəyənməyə, paylaşmağa və abunə olmağa davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun.